Axşamınız xeyir. Aprel ayının 28-nə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində gün ərzində bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında gecə və axşam bəzi yerlərdə yağış yağacağı gözlənilir. Temperatur gecə 3-8 dərəcə, gündüz 16-20 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən, Qədəbəy rayonlarında havanın axşama doğru yağıntı olacağı bildirilir. Havanın temperaturu gecə 2-7 dərəcə isti, gündüz 7-12 dərəcə olacaq. Qarabağ və Qərb zonasında axşama doğru havanın yağıntı olacağı ehtimal olunur. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında arabir yağış yağacağı gözlənilir. Qərb külək əsəcək, sinoptiklər gecə 7-12 dərəcə, gündüz 18-23 dərəcə isti olacağını vəd edirlər. Balakən, Zaqat Dağla, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusar rayonlarında gün ərzində şimşək çaxacağı, yağış yağacağı bildirilir. Temperatur gecə 5-10 dərəcə isti, gündüz 15-20 dərəcə, dağlarda gecə 0-5 dərəcə isti, gündüz müsbət 5-10 dərəcə olacaq. Mərkəzi Aran rayonlarında havanın arabir yağmurlu olacağı gözlənilir. Termometrlər gecə 7-12 dərəcə istini, gündüz 20-25 dərəcəni göstərəcək. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astara rayonlarında axşam saatlarında yağış yağacaq, bəzi yerlərdə intensiv olacaq ehtimal var. Hərarət gecə 8-11 dərəcə isti, gündüz 15-20 dərəcə, dağlarda gecə 7-9 dərəcə isti, gündüz 15-20 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi bildirilir. Cənub qərb küləyi səhər arabir güclənən şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 12-14 dərəcə isti, gündüz müsbət 15-18 dərəcə olacaq. Gəncədə günün müəyyən saatlarında yağış yağacağı bildirilir. Qərb küləyi əsəcək, temperatur gecə 7-12 dərəcə, gündüz 18-23 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Sağlamlığınız üçün vaxtınızı ailənizlə keçirin. Çünki həyat evdədir. Sağ olun, salamat qalın.